Güzəşli şərtlərlə pensiya hüququ yaranan şəxslərə xidmət göstərilməsi məqsədi ilə yeni qəbul mərkəzi istifadəyə verilib. Qəbul mərkəzində bu kateqoriyadan olan insanların müraciətlərinə baxılması, suallarının cavablandırılması məqsədi ilə bütün zəruri şərait yaradılıb. Yoldaşımın pensiyasından bağlı, yəni almadığı illərin fərqindən ötəri müraciət eləmişik. Tələb elədiyi sənədləri gətirmişik, onunla bağlı baxırlar, yəni müraciət eləmişik, görək nə olur. Vətəndaş, bəli, xanım qeyd etdiyi kimi yoldaşın pensiya işinə görə müraciət eləyib, 15 iş günü ərzində araşdırılacaq komissiyamız tərəfindən və xanıma müvafiq yazılı cavab veriləcək. Dövlət Sosial Müdafiə Fondunun xüsusi şərtlərlə təyinat idarəsində yerləşən qəbul mərkəzi əmək pensiyaları haqqında qanunun müvafiq maddəsi üzrə pensiya hüququ yaranan şəxslərə xidmət edir. Bu kateqoriyaya hərbi və xüsusi rütbəli şəxslərlə yanaşı dövlət qulluqçuları, həmçinin yeraltı işlərdə, incəsənətin xüsusi sahələrində, əmək şəraiti xüsusilə zərərli və ağır olan işlərdə, mülki aviasiya, uçuş və uçuş sınaq heyətində çalışmış şəxslər daxildir. Bu kateqoriya vətəndaşlara bir neçə istiqamətdə fərdi yanaşmaqla xüsusi şərtlər tətbiq edilir. Artıq onlara pensiya təyinatının avtomatlaşdırılmış şəkildə həyata keçirilməsi üzərində işlərə start verilib. Hələlik avtomatlaşdırmanın təmin edilməsi bu gün üçün mümkün olmayıb, amma bu demək deyil ki, biz bu istiqamətdə fəaliyyət göstərmirik. Artıq Nazirliyin aidiyyəti şöbəsi ilə birlikdə elektron proqram təminatının tətbiqinin hazırlanması istiqamətində işlər gedir. Bununla bağlı olaraq artıq müvafiq qərar layihəsi Nazirlik tərəfindən Nazirlər Komitəsinə təqdim edilib, işçi qrupunun yaradılması. Ümid edirik ki, həmin işçi qrupunun fəaliyyəti nəticəsində əldə olunan qərarlar elektron, bu sahədə də elektronlaşmanın ən azı ilkin mərhələdə başlaması üçün bizə imkan verəcək. İndi mərkəzə gün ərzində 200-ə yaxın vətəndaş müraciət edir. Mərkəzdə səmərəliliyin təmin edilməsi məqsədi ilə vətəndaşların qəbulu növbəlliyi əsasında təşkil olunub. Belə ki, həftənin tək günlərində hərbi və xüsusi rütbəli şəxslərin, cüt günlərində isə dövlət qulluqçularının və güzəşli təminat verilən digər şəxslərin müraciətlərinə baxılır. Pensiya ilə əlaqədar olaraq, mən öz pensiyama əlaqədar olaraq gəlmişəm müraciət eləmək üçün mənim pensiyama bir də baxsınlar. Şəraiti yaxşıdır, insanlar yaxşıdır, yaxşı qarşılayırlar, yaxşı yolla salırlar, yaxşı işimi də düzəldib həll edirlər. Qabaq ümumi pensiya alırdım, indi gəlmişim onun fərqimlə dəyişməyə Qarabağ əliyəm. Mərkəzində xidmətdən razıyam əlbəttə ki, gəlmişəm sağ olsunlar, qulluq eləyirlər, qulluğumuzda dururlar. Müraciətlər əsasən xüsusi şərtlərlə pensiya təyin edilməsi, belə pensiyaların yenidən hesablanması, müvafiq arayışların alınması və bu kimi halları əhatə edir. Hərbi və xüsusi rütbəli şəxslərə münasibətdə bir sıra müavinətlərin verilməsi ilə bağlı müraciətlərə də idarənin qəbul mərkəzində baxılır. Vətəndaşlara xidmət göstərən sosial işçilərə təlimatlar keçirilir və onlara vətəndaş məmnunluğunun təmin edilməsi istiqamətində tövsiyələr verilir. Nailə Həsənova, Elvin Hacıəliyev, CBC.